Bir dünya təsəvvür eləyin. Hər səhəri möhtəşəm dəniz mənzərəsi ilə açdığınız. Hər günə sağlam, enerji və sevgi dolu başladığınız. Hər bir detalı sizin rahatlığınız üçün düşünülmüş bir dünya. Şəhərin mərkəzində, lakin onun səs-küyündən uzaq, gələcəyi möhkəm təməllər üzərində inşa edilmiş bir dünya təsəvvür eləyin. Harada olsanız da bir toxunuş qədər sizə yaxın, yaradıcılığınıza ilham qaynağı olan bir dünya. Hər kəsin sevinclə gülümsədiyi, həm ruhunuzun, həm də bədəninizin rahatlıq tapdığı bir dünya. Estetik gözəlliklərlə konfortun, müasir şəhərlə təbiətin qovuşduğu bir dünya. Artıq təsəvvür etməyin. Gümüş rezidensdə yaşamaqla bu dünyanın sakinlərindən biri də siz olun. Gümüş Rezidens. Ulduz 57-75.